Çay mübarek, Allah rızası olan bu çay mübarek, bu çay mübarek, bu çay mübarek, Allah rızası olan bu çay mübarek, bu çay mübarek, bu çay mübarek, Allah rızası olan bu toy mübarek. Sefa verildi göylere, sefa verildi göylere, bir hatiri peygambere, bir hatiri peygambere, değil meleşler heydere, değil meleşler heydere. إذا جاء نصر الله والفتح ورأيت الناس يدخلون في دين الله أفواجا فسبح بحمد ربك واستغفره Ramazan ayının altında olan şey, sonuncu günüdür. Bu bayram ayrımasındayım. Artık düşündü ki, mescidimizde enenevi olarak bizim körpe babalarımız için onların hayır işleri olan kişi toy deyilen bu toyu biz Sümgayi Şehir Cuma Mescidinde gelebiliriz. Ramazan ayı rahmet, bereket dolu bir aydır. Ramazan ayı Allah'ın rahmetinin kapısını açılan bir aydır. Ramazan ayı dualar kabul olunan bir aydır. Bütün hayır işler Ramazan ayında öz halini tapdı. Siz maşallah bu güzel ayda, bu güzel günde, bu dualar kabul olan ayda, günde gelmişsiniz bu müqəddəs mekana, Allah Teala siz dualarınızı kabul edesin. Allah bu balalarımızı xoşbəxt edesin. Allah Teala onlara gelecek hayatlarında hoşbəxtlik, saadet nasip eylesin. Burada inşallah ki bugün de edilen dualar inşallah Allah dərgahında kabul olur. Size teşekkür ederim ki öz körpə balalarımızın, bu təzə bəylərimizin xeyir işlerini, onların sevizlerini mən Sumqayı Şehir Cuma Məscidində müqəddəs bir məkanda bizimle bölüşməyi qərarlaşmışsınız. Allah bunları xoşbəxt edəsin. Bir arzumuz, təmənnamız var ki, gün o gün olsun, gün o gün olsun Allah Teala sizlere de, bizlere de bu körpə balaların böyük toylarını görməyi bizlere, sizlere nəsib eləsin. Mən bu arzu ilə inşallah fikrimi tamamlayıram. Allah bunları xoşbəxt eləsin. Və belə müqəddəs məkanda, müqəddəs ayda və bu işin özü də, sünnət tədbirin özü də, bu əməlin özü də müqəddəs bir əməldir. Belə bir yerdə edilən dualar Allah dərgahında qəbul olunur. Allah Teala'dan arzumuz, təmənnamız bu olsun ki, Allah bütün balalara belə xoş günlər, gözəl günlər nəsib eləsin inşallah. Allah sizləri var eləsin. Hamınızı təbrik edirəm. Toy bütün bəylərimizin, bu balaca bəylərimizin hamısının toyu mübarək olsun inşallah. Mən də ilk növbədə əziz valideynləri təbrik edirəm və gözəl balaların hər birini tək-tək təbrik edirəm. Allah Teala daim sizlərə gözəl günlər, xoşbəxt həyat nəsib etsin. İnşallah salih övlad dövlətinə, millətinə, dininə salih övladlar olsun. Hər birinizi təbrik edirəm, təşəkkür edirəm. Mən də öz növbəndə sizin hər birinizi salamlayıram, körpə balaları təbrik edirəm. İnşallah bizim tədbirimiz yekunlaşan kimi bugün bizim üçüncü günümüzdür.
üçünlaşan kimi burada avtobusu əyləşəcəyik. Sumqayıt şəhəri uşaq xəstəxanasına biləcəyik. İnşallah mən orada sizinlə bir yerdə olacaq. Sonuncu uşağa qədər. Sizdən bir xahişim odur ki, orada səbirli olasınız. Çünki xəstəxanada bizdən əlavə də gələnlər olur. Xəstəxananın öz xəstələri də var orada. Sizdən bir xahişim istəyirəm odur ki, orada səbirli olasınız. Çünki burada siyahı iləndir. Orada 300-5-5. Mən kimi çağıracağımsa, onlar inşallah qalxacaqlar. Bir zamanda bu qarda, bəli, yəni eyni bir vaxtda oldu. İnşallah çox çəkməyəcək, bugün Fadno günüdür, doktorla da danışmışıq. Sizdən bir xahişimiz olur ki, orada səbirli olun. Yəni mənim üstümə tez-tez gəlməyin ki, o nə oldu, bu nə oldu. Biz də sizin kimi orada gözləyəcək. Doktorlardan asılı, həkimlərdən asılıdır. Onlar da inşallah əllərindən gəlməyəcəklər ki, bizi tez yola salsın. Buyurun. Balaca bəylərimizin xoşbəxt olmağına Peyğəmbər Ali, Peyğəmbərə sələvat edin inşallah. İnşallah bəylər bir digərlərini bir alqışlasınlar, təbrik eləsinlər bir digərlərini inşallah. Məqamı deyim ki, biz Ramazan ayı olduğuna görə süfrə asa bilmirik. İnşallah Allah nəsib edər, sonra inşallah bir gün sizlərlə bir yerdə böyük bir süfrədə əyləşərik, onu da qeyd edər inşallah. Bu nəzərə alın Ramazan bayramı, ona görə. Ramazan ayı olduğuna görə biz uşaqlar süfrə kesə bilmədik, bir kimi süfrəsə eləyə bilmədik. Belə qərarı alınır ki, uşaqlar hədiyə alınır. Belə ki, okunlansın, uşaqlansın, hədiyə alınır. Bizim sınıva görməsində hədiyə olsun. Bir siyahı da çəkdik, siyahı gəlsin. Gəl, baba. Mehmet olsun, onur bir daha bir olur. Alkışlayın, ben alkışlayın. Alkışlayın, bəyimizi alkışlayın. Mehmet o, Fərid Eyşanoğlu. Alkışlayın, bəyimizi alkışlayın. Ağzade Ağa Anaroğlu. Gel buraya, gel buraya. Ali Emre'si. Alkışlayın, bəyimizi alkışlayın. Aliyev, Hamid, Şahmatoğlu. Abbasqulu Evre Öksən, Elbrus oldu. Alkışlar, alkışlar. Şarifli, Zeynay Alkışlayın. Dəyimiz boy tatsın siz. Daşkiyev Fuat, Daşkiyev Nizah, nail olmuş. Həsən Oxunur, Heydər olmuş. Alqışlayın, bəylər alqışlayın. Yiliyev Hüseyin Zahidov. Demək o su var içəridə. Bu şəkildə verdiyimiz ona görədir ki, siz özünüz uşaqlar üçün bir hədiyyə alasınız. Deyəsiniz ki, inşallah o vaxt olur. Sənin kiçik üstündən toyun olanda sənin üçün bu hədiyyəni aldılar. Bu qarşısında onlardan onlar üçün bir xatirə biz tərəfdən. Allah xoşbəxt eləsin, Allah mübarək eləsin, xeyirli, bərəkətli olsun inşallah. Allah razı olsun. Bütün mübarək, Allah rızası olan.
bu toy mübarek, bu toy mübarek, bu toy mübarek. Allah rızası olan bu toy mübarek. Sefa verildi göylere, sefa verildi göylere, bi hatiri peygambere, bi hatiri peygambere. Değil meleşler heydere, değil meleşler heydere. Bu toy mübarek, bu toy mübarek. Allah rızası olan bu toy mübarek, bu toy mübarek, bu toy mübarek. Allah rızası olan bu toy mübarek. Elini sesleyin gel, elini sesleyin gel. Muhammedun Resulullah, Aliyyum Veliyyullah, Mesih.